Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. Şiəliyi tanıma barəsində 92-ci videomuzdur və Şiə elm əhlindən olan Əhməd Əl-Amili baxın görün Həzrət Əlini necə vəsf edir, necə zikr edir. Allahu akbar. Yəni bu şirk deyilsə, yəni bu küfür deyilsə, bundan başqa küfür, şirk nə ola bilər? Dəyərli müsəlmanlar. Dinleyin. Не ощущал мой язык ничего слаще слова Али. Yani benim dilim ya Ali, yani Ali kelimesinden başka güzel bir şey tatmamıştır, söylememiştir. Твоё прекрасное имя спасения от любых бедствий, о Али. Senin adın böyle, güzel ismin böyle, ya Ali, bütün belalardan nedir? Xilas yoludur. А если меня коснется несчастье, то я преодолею его с тобой, о Али. Eğer mene deyir bir imtihan, bir bela, bir musibet gelerse, ben bu musibetten senin adınla çıkarım, ya Ali. Я не знаю иного пути приближения к Аллаху, кроме через тебя, о Али. Yani Allah Teala'ya senin adından başka veya da senin vasitenle başka bir vasıta tanımıram. Allah'a en yakışı yakınlaştıran bir vasıta. Allahu akbar. Познал Аллаха только после того, как познал тебя, о Али. О Али, мы стали отказавшимися рафидитами из-за того, что отказались любить твоих врагов, о Али. Ve biz deyir rafizi adlanmışıq ona görə ki, sənin deyir düşmənlərini sevmədiyimiz üçün, rədd etdiyimiz üçün bizlərə rafizi deyiblər. Али, нас порицают за то, что всегда произносим имя твое, о Али. А ведь гнылар она говорит, что биз хэммише дир сэн адыны зикр эдир, я Али. Даже сам пророк Мухаммад, правдивый, воззвал к тебе, о Али. Хэтта пейгамбармиз Мухаммад, саллаллаху алейхи ва саллям, бэлэ, сэнэ не этмиштир, сэнэ зикр этмиштир, сэнэ адыны чаграрах, не этмиштир, хатырламыштир. Аллаху акбар. Allahu akbar, la ilahe illallah. En güzel zikir Peygamber sallallahu aleyhi ve sellem buyurur ki la ilahe illallah'dır. Biz bütün imtihanlardan, bütün sınaqlardan, bütün çətinliklərdən yalnız öz Rəbbimizi çağıraraq qurtuluruq. Biz Allah subhanahu ve taala yaxınlaşırıq yalnız Allah Taala'nın isimləri ilə. Allah Taala'nın gözəl adları ilə. Ya Allah Taala'ya yaxınlaşırıq. Biz bütün bu sınaqlardan, çətinliklərdən, bəlalardan, müsibətlərdən yalnız Allah Taala'ya dua edərək, Allahdan istəyərək qurtuluruq. Bu dilimiz də istər bu gün, istər sabah, istər ölüm anında yalnız və yalnız la ilah illallah deyərək qurtula bilərik hər bir şeydən. Allahu akbar. Hətta Həzrət Əli radiyallahu anhu belə öz sağlığında ikən yalnız və yalnız Allah deyərək çağırmışdır. Bu kəlimələr ən böyük böhtan, ən böyük iftiradan başqa bir şey deyildir. Əhl-i beyt, başda da Həzrət Əli olmaqla bütün bu iftiralardan nədir? Uzaqdırlar. Allahu akbar.